4 ildir kənd təsərrüfatı ilə məşğul oluram. İndi hadisə 20 buynuzlu mallarım bir 20 başa çatıbdır. Bir 40-50 başda xırda buynuzlu mallarım var. Rayonumuzun, kəndimizin həkimləri vaxtı-vaxtına gəlib vaksinini vururlar, iynə dərməni elirlər. Hansı dəqiqə zəng eləsəm, həmən dəqiqə gəlib onların eləyəm. Bu vaxta kimi heç bir ölgümüz, tikimiz, xəstəliyimiz olmuşdu. Balakən rayon baytarlıq idarəsinin 11 sahə baytar məntəqələri tərəfindən ilin ilk rübə ərzində rayonda ümumilikdə 4800 baş iri buynuzlu heyvanda bürsülyoza qarşı seroloji, 3000 baş iri buynuzlu heyvanda isə vərəmə görə allergik müayinə işləri aparılıb. 38000 baş iri buynuzlu, 2400 baş isə tək dırnaqlı heyvana qara yara, 38000 baş iri buynuzlu heyvana dabax, 107500 baş ev quşuna Newcastle, 4000 baş itə quduzluq əleyhinə profilaktik peyvənd vurulub. Görülən tədbirlər nəticəsində hələlik rayonda epizodik vəziyyət sabitdir. Rayon üzrə 85%-ə qədər brusilyoza qarşı qoyulmuş plan yerinə yetirilmişdir. Epizodik plana uyğun birinci rübdə görülmüş tədbirlər tam başa çatmış, keyfiyyətlə başa çatmış. Hal-hazırda biz ikinci rüb üçün epizodik planda göstərilmiş tədbirlərin başlanmasına ehtiyac işləri görülür. Rayona göndərilmiş vaksinlər heç bir şəkildə satıla bilməz və bizim göndərdiyimiz məntəqələrə verdiyimiz vaksinlər məntəqələrdə də soyuducu zəncir qorunmaqla soyuducularda saxlanılır. Qaxın aqrar sektorunda da maldarlıq üstünlük təşkil etdiyindən bu sahə daim diqqətdə saxlanılır. Malqara arasında dabaq xəstəliyi ilə yanaşı, həm də qarayara və bürsülyoz xəstəliklərinə qarşı qabaqlayıcı tədbirlər görülüb. Bütün peyvəndləmə tədbirləri soyuq zəncir sisteminə uyğun olaraq aparılıb. Uzun illərdir heyvandarlıq fəaliyyəti ilə məşğul oluram. Biz hər dəfə olduğu kimi bizə daim Qax rayon baytarlıq idarəsi tərəfindən diqqət və qayğını hiss edirik. Məşğul olduğumuz bu malqaranın südündən, qatığından istifadə edirik. Yəni bu bizim sağlamlıq baxımından bunlar çox vacibdir. Tədbirlərimiz davam elətdirilir. İkinci kvartalın başlanğıcında aprel ayının əvvəllərindən iri buynuzlu heyvanlarda nodülyar dermatitə qarşı profilaktik peyvəndləmə tədbirlərinə başlayacağıq. Rayonumuzda epizodik durum stabildir. Heç bir xəstəlik baş verməmişdir. Rayonda 12 baytarlıq məntəqəsində fəaliyyət göstərən 39 baytar həkim tərəfindən 6700 baş iri buynuzlu heyvan bürsülyaza qarşı, 24000 baş iri buynuzlu heyvan qarayara, 24500 baş iri buynuzlu heyvan isə dabaq xəstəliyinə qarşı peyvənd olunub. Bundan əlavə 4000 baş it quduzlu xəstəliyinə, 67000 baş ev quşları isə xəstəliklərə qarşı peyvənd olunub. Pərvanə Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Mübariz Məmmədov, Balakən, Qax.